Hamınıza salam dəyərli YouTube izləyicilərim. Bugün videoda mən sizlərə toyuq biznesi sərfəlidirmi? Onun haqqında bir video çəkəcəyəm. Öncəliklə toyuq biznesi sərfəlidirmi deyək. Toyuq saxlamağın asan və çətin şərtlər əsasında ola bilər. Çünki toyuqlar məsələn yemləri, mənfi cəhətləri, müsbət cəhətləri var. Yem yemləri, yem qablarını bulaşdırmaları, belə kimi müsbət mənfi cəhətləri var. Öncəliklə ondan sizə deyəcəm. Bir də ki, əsas bir məsələ, çünki məsələn həyətdə əgər bölünməyibsə, sırf bir heyvan olmalıdır. Ya toyuq, ya ördək, ya qaz, ya hinduşka, ya başqa ev heyvanları, xeyirverici heyvanlar olmalıdır. Məsələn, cücə ilə pişiyi tutmaq, çünki cücə pişiyin yemi olduğu üçün bir yerdə saxlanılması olmaz. Toyuqlardan ördəklər olmaz, çünki toyuqla ördək heç bir şəkildə bir həyətdə ola bilməz. Çünki ördəklər bildiyiniz kimi su heyvanlarıdır. Su və quruda yaşayan mühitdədirlər. Toyuqlar isə quruda mühitdə yaşayan heyvandırlar. Ona görə də bir yerdə onların yaxşı alınmır da saxlanılması. Çətinlik və üstün cəhətləri də var. Toyuqların saxlanılmağın müsbət cəhətləri odur ki, qabları bulaşdırmır. Çoxlu su içmək üçün su tələb etmir, içmək üçün tələb edir, çimmək üçün tələb etmir. Sakit heyvanlardılar. Yemi az yeyirlər. Hərəkətlidirlər. Amma ördəklərin isə mənfi cəhətləri odur ki, ördəklər hərəkətsizdirlər, sakitdirlər. Amma toyuqlardan da əgər istəyirsiniz ki, ördək olmasın, amma ördək kimi olsun, mən sizin yerinizə Australop deyərdim ki, çünki Australop həm sakitdir, həm çox yumurta verir, həm əti şəkildə çoxdur. Adi, məsələn, yerli toyuqlarda xoruzun minimal çəkisi 3 kg olanda, toyuqlarda isə Australopun xoruzları 5 kiloqram olur. Yəni, toyuqlar isə 3 kiloqram. Australopun xoruzuna adi yerli toyuğu birdir. Yəni, Australopun toyuğu ilə yerli toyuğun xoruzu birdir. Çünki o qədər ağırdır ki, Australoplar. Yəni, bunlara baxsaq zəif qala bilər. Amma zəif sizə deyirsiniz. Amma zəif qalmayıblar. Bunların ən orta minimalı, yəni ən böyük, ən böyük 2-1 yaşdan sonra gəlir. Bunlardan minimal 8 aydan başlayır. Amma yerli toyuqlarda 5 aydan başlayır. Bunlar indi 5 ayda balacadır. Bunlar 8 aydan sonra tam yetişəcəklər. Artıq satılmalı, indi də satılmalıdır. Sadəcə biraz endirim kimi ucuz qiymətədir. Ona görə, yəni bir elə toyuqda yetişməsi, yaxşı böyüməsi 5 aydan başlayır yerlilərdə və başqa sortlarda. Amma Australopda isə 8 aydan olaraq başlayır. Australopda gec yetişir toyuqlar, amma bunun sərfəlisi daha çoxdur. Çünki Australoplar həm daha çox çəki verir, həm sakit toyuqlar. Mənfi cəhətləri də var. Mənfi cəhətləri odur ki, kürt yatmırlar, yemi çox yeyirlər. Bəli, çox yemi var. Ona görə də bəzi fermerlər Australop üstünlük vermirlər. Ətə görə çox verirlər. Çox fermer və yaxud insanlar sereblisə üstünlük verirlər. Çünki sereblis həm daha çox ət verir, daha çox ətli üçün istifadə olunur. Broiler toyuğu deyə bilərik də, nömrə 1 broiler, nömrə 2 broiler, lider 55 toyuqları. Bunlar da hamısı sereblislərin nəslinə aiddir. Yəni, birinci, məsələn, onların ilki sereblisdir, böyük, iki yaranan cinslərdən biridir. Sonra isə gəlir də bir-bir. Ən birinci isə yaranan vəhşi meşə toyuğu derebling deyilir. O toyuğun nəslindən, yəni bunlar gəlib. Yəni bunlar Australoplar ilk yarananlar nəslindəndir. Məsələn, ilk yarananda 100 dənəyə aiddir cins toyuq. Bunlar 20-ci, 30-cu sırasındadır ilk yarananların. Sonradan yarananlar isə ən axırıncı yarananlar sereblis broilerdir. Son 40 ildə, 50 ildə yaranıb da daha çox dünyaca olub daha yemək üçün.
istifadə olunub. Yəni əvvəllər yəni çox istifadə olunmurdu, amma sakit toyuqdurlar. Avstralopsların isə çox yeməsi də buna görə üstünlük verir ki, əti də çox verir. Amma Cerebellus az yesə də əti çox verir. Amma bunlarla müqayisədə Avstralop daha sərfəlidir. Avstralop çünki indi mən saxlama Cerebellus daha sərfəlidir. Avstralop onu deyəcəm. Avstralopla Cerebellus eyni qaydada. Cerebellus hərəsinin mənfi və müsbət cəhətləri var. Heç bir yananan cins nə artıqdır, nə çoxdur. Bunlar hamısı təbiətə görə yaranıb da, yəni təbiət qaydalarını, ekosistemlə yaranıb. İndi ona keçməyək. Onun üçün ayrı video gələr. 100 abunədə 96 abunəyə son 4 abunə qalıb. 4 abunə olandan sonra möhtəşəm bir video gələcək. Bunların Avstralopların baxın, həm tük tökmə mövsümündə stres də olsa heç bir şey etmir, amma siz yenə də stres, döymək, belə bir şeylər etməyin. Tükləri çox tökülür, tez tüklər tökülür və yerinə gəlir. Tük tökmə mövsümündə çox az yumurtalayırlar da, yumurtalamırlar. Amma bunlar tez tökürlər ki, tükü yumurtalasınlar. Yumurtalamaqlarına baxmayaraq da bunlar kürt yatmırlar. Yumurtalarını da qoymurlar yumurta götürək, amma kürt yatmırlar. Bunu maraqlı bir səbəbi də odur ki, çox mən araşdırmışam. Nə qədər yumurtalasa da yumurtasını da götürməyə qoymur. Yəni nətər qışqırır. Yəni elə bir şey eləməlisiniz ki, tez girməsiniz. İçəridə toyuq olmayan, xoruz olmayanda. Bir də toyuqları götürəndə, toyuqları tutanda da məsələn bitkin dərman üçün xoruzlar qoymur. Bu bilmirəm hər cinsdə elədim. Mən ancaq Cerebellus və yerli və Avstralop saxlamışam. Ördəklər heç. Bunu saxlamışam. Ördəklər də satılıb, onu deyim. 3-cü dəfədir deyirəm. Satılıb. Avstraloplar ən 3-cü cins olaraqdır ki, mən saxlayıram. Bu indi mart ayına qədər gedəcək. Mart ayından sonra da yeni bir cinslər gələcək. Təbii ki, hər mövsümdə məsələn 2023-cü, 2020-ci, 21-ci, 22-ci ildə Cerebellus saxlanılıb. 2023-cü ildə, yəni bu fermada bu hində 2024-2025-də yerli saxlanılıb. 2026-2027-də də əlbəttə ki, Avstralop saxlanılır. Hal-hazırda saxlanılacaq da. Və sonuna qədər də Avstraloplar həm satılacaq, həm də yumurta üçün, yumurtalıq saxlanılacaq da, yumurta üçün. Toyuqlar saxlanılacaq. Xoruzlar isə 5 toyuğa 1 xoruz. Bu da hesablamada 15-20 toyuq olursa 4 dənə xoruz bəsdir 20 dənəyə. Yəni bilirsiniz ki, xoruz mütləq olmalıdır. Bilmirəm, amma olmalıdır. Toyuq olan heyətdən onu da araşdıraram nə üçün. Amma olmalıdır. Amma bunlar isə hal-hazırda xoruz olsa da bir dəqiqə zəhmət olmasın. Bunlardan indi videonu kəsdim artıq. Avstraloplarda da, ördəklərdə də. Ördəklər məsələn çox çirkləndirir. Onun mənfi cəhətləri də odur. Ki, ördəklər çirkləndirir. Suları, yemi çox yeyir. Bir dəqiqə zəhmət olmasın. Çirkləndirir. Cücələr, toyuqları isə çirkləndirmir. Amma toyuqların elə bir cinsləri var ki, çirkləndirir. Baxın, onlar xəstələrdir, indi ayrıcıq, sağalıb onlar. Eləsi var çirkləndirir, eləsi var çirkləndirmir toyuqlardan. Amma toyuqların ən çox sortlardan biri də çirkləndirməyənlərə aiddir. Çünki toyuqlar nəsli təmiz heyvanlar nəslindən gəlib. Nəsli təmiz heyvanların nəslindən. Ördəklər isə çirkli. Belə ki, suda yaşayan hər heyvan nə qədər təmiz olsa da, yəni suda elə belə yaranmayıb da, çirklidir ki, suya görə yaranıb. Suda özünü təmizləyir. Amma toyuqlarda elə bir parazit, elə bir qurd yoxdur ki, o suda təmizlənsin. Toyuqlar genel olaraq öz yaranan ilk Cerebellin deyilir. İlk vəhşi meşə toyuğundan yaranıbsa, onlarda heç bir mundar olmayıb ki, nəsilləri artdıqca da təmiz olublar. Ördəklər isə mundar yaranıb ilk. Mundar demək, yəni ilk elə yaranıb ki, o suda çirkli olub onun bədəni, orqanı. Ona görə xarici çirkli olub, ona görə suda təmizlənir özün. İndi birazdan bunları biz dərmanlayacağıq.
Çünki həm qarın ağrısı üçün, ishal üçün, həm də bit üçün dərmanlanılacaq. Öncəliklə deyim ki, dərmanlama nə üçün vacibdir? Dərmanlama bilirsiniz ki, hər 6 ayda bir olmalıdır. 6 ayın da hər 2 aydan bir dərmanlanmalıdır. Yay aylarında isə bir ayda 4 dəfə, hətta 3 dəfədə, 5 dəfədə dərmanlanmağı lazımdır. Çünki niyə? Yayda istidir, elə bakteriyalar var, yenə deyirəm, ikinci videodur. Elə bakteriyalar var, yayda çoxalır, eləsi var, qışda çoxalır. Bitlər ən çox yayılan növlərdən bilir ki, bitlər 6 günə, 2 günə yumurta qoyur, 6 günə yumurtadan artıq bitlər çıxır. Ona görə də atmalıdır. Yəni yay başlayandan iyunun ilk, məsələn, bir gün dərmanlayırsınız, o 6 gün gedir. Sonra yenə 6 günə dərmanlamalısınız. Təbii ki, hər insan onu eləməz, çünki o aşırı vaxt aparır, tez-tez tutmaq. Siz ən azı 12 gün, 20 gündən bir dərmanlasanız daha yaxşı olur. Yəni biz elə eləyirik. 10 gündən bir, 6 gündən bir. Belə dərmanlayırıq. Çox vurmaq da şərt deyil. Az da vursanız, əsas odur ki, 10 gündən, 7 gündən bir dərmanlayın. Yəni çox vurmaqla nəsli kəsilmir. Az vurmaqla nəsli kəsilir. Bu səfər videomuz hər şeydən kənar oldu. Çünki bilgilər verdim. Videonun adını indi qoyacağam altda. Bir qısımda. Belə bilgilər istəyirsinizsə abunə olun və like atın. 100 abunə olaq ki, artıq yeni videolarımız gəlsin. 100 abunədə və yaxud da 100 abunədən çox olanda bildiyiniz kimi kanalımız artıq qlobal olaraq bir izləyicilərlə qloballaşır, məşhurlaşır, qloballaşır deyək. Artır da, artır, məşhurlaşır, qloballaşır. Amma belə də tam qloballaşmır, ancaq biz artıq səhifəmiz bəli qlobaldadır, qloballaşıb, baxış sayı artıb, abunələr artıb. Abunələr yəni heç bir bəzi youtuberlarda olmayıb ki, ilk açanda bir ayda 97 abunə olsun, bəlkə də elə maraqlı olub. Ona görə. İndi cücələrimizi birazdan dərmanlayacağıq, onu da bir qısa ayrı çəkib paylaşacağam. Baxın, bunlar artıq buradadır. Yarısı burada, yarısı orada, yarısı o tərəfdə, yarısı bu tərəfdə. Həməsi bir yerə qoymuşuq. Nəsə bunlar yerinə girir. Artıq gecə dərmanlayırıq da. İndi mən çəksəm video 20 dəqiqəlik. Bunlar axşam olacaq. Axşam dərmanlaya bilməyəcəyik. Yəni bir mən deyiləm. 2-3 nəfər var. Bir videonun da sonuna gəldik. Kanala abunə olub like atmayın. Hər videomuz 13 dəqiqə olur. Amma keçən əvvəlki videomuz 20-25 dəqiqə olub. Elə kanallar var ki, 16 dəqiqədən çox paylaşamır, amma bizdə elə bir icazə alınıb ki, YouTube bürosundan ola bilər də, yəni izin alınıb. Orada YouTube Premium əldə edilib, olub. Kanalıma abunə olsa sevinərəm. Kanallara video paylaşaram və ikinci kanalımızı da açarım. Artıq bu videoya abunə olun, like atın ki, artaq. İndi bir videonun da sonuna gəldik. Sağ olun, salamat qalın. Kanala abunə olaq. 100 abunə olaq ki, 100 abunə olaq və videolarımız çox gəlsin. Sağ olun, salamat qalın. 13 dəqiqəlik videomuz sonuna çatdı.